Əziz dostlar, bugünlərimiz sizinlə qlobal bir problemi ev şəraitində həll eləyəcəyik. Nə Wi-Fi-nin çox bərbad şəkildə işləməyinin həllinin yolunu evdə tapacağıq. Yəni sizin üçün həkim oldum, sizin üçün kosmetoloq oldum, estetik həkim oldum. Artıq bir Wi-Fi cəldən olmamışdım, onu da düzəltməyi öyrəndim. Bütün belə işləri artıq görə bilirəm. Nəysə, uzun sözün qısası keçək. Bizim internetdə Wi-Fi şəbəkəsi Aztelekomdur. Yəni Aztelekomdan istifadə edirik. Keçən ay 4 qat internet sürətini artırmışam və sanki 4 qat artırmaq deyil də 4 qat azaldıblar bunlar. Çox bərbat şəkildə, heç WhatsApp-dan adi SMS belə getmir. Mən nə edim? Yoxladım görüm bunların verdiyi sürət həqiqətən doğrudurmu? Yəni verdikləri sürətlə bizə gələn sürət, yəni bizim aldığımız, ödədiyimiz şey eynidirmi? Qiymətinə başına bərabərdirmi? Bunu sizə göstərəcəm. 5 dəfə Aztelekomu yığmaqdan bezdiyimə görə bunun həllini özüm tapdım və aşağıda videonu ekran qaydı edərək sizə bir-bir başa salacağım. Siz də mən etdiyimi edərək Wi-Fi-yə yenilənmə verirsiniz. Bu şəkildə internet sürətinizi artırırsınız. Yəni artıq çox gözəl işləyir. Sadəcə olaraq bunu gündə 1 dəfə, 2 dəfə, 5 dəfə falan etmək olmaz. Həftədə 2 ya 3 dəfə edə bilərsiniz internetin bərbad olduğu hallarda. Ki bu həmişə bərbaddır. Ən azından bunu edəndə bir neçə gün internetiniz düzələcək, normal şəkildə gələcək. İndi isə göstərirəm sizə. Görün necə düzəltmək olar. İlk öncə telefonunuzun internet yerinə, yəni Google-a girərək aşağıda qeyd etdiyim kodu yazırsınız. 192.168.1.1. Ondan sonra belə bir səhifə açılır və username yerinə admin, password yerinə də admin yazırsınız. Yəni eyni sözü yazırsınız. Və burada sizin səhifəniz açılacaq. Sizin internet sürətiniz nə qədərdir, sizə nə qədər verirlər. Baxın, misal üçün, CRC 145 olmalıdır, 4095-dir. Yəni, burada sizə verilənlər, verməli olduqları, misal üçün, 6.4-dür, 6.5-dir, verdikləri 3.7-dir. Görürsünüz, sürəti nə qədər zəiflədiblər. Ona görə də bunu yeniləyirik. Yeniləmək üçün isə gəlirik ekranın yuxarı hissəsinə Advanced Setup. Bura giririk. ADSL giririk. Daha sonra düşürük aşağı. Bunu mən özüm yeniləmişəm. Ona görə də. Birinci hissəyə əgər sizdə misal üçün bunlardan seçildi isə və yaxud sizdə ADSL yox tutalım, auto seçilidirsə mənim elədiyim kimi başqasını seçə bilərsiniz. Və annex yerində ikinci yəni bölmədə isə tutalım annex anı seçirsiniz. Buradan save edirsiniz. Bu anda isə nə olur? Mən sizə onu başa salacağım. Bunu etdikdə sizin avtomatik olaraq Wi-Fi-nizin modeminin iki ışığı sönür. Göstərdiyim kimi Wi-Fi-nizin modeminin iki ışığı sönür. Yəni yenilənmə gedir. Birazdan, bir neçə dəqiqə sonra aktivləşəcək. Ondan sonra bura status yerinə gəlirsiniz ki, sizin Wi-Fi-nizin gücünü yenilənmiş halını yoxlayaq. Baxın. Artıq Wi-Fi-niz ideala yaxın vəziyyətdə işləyir. Wi-Fi-nizi yeniləyirsiniz. Bir neçə dəqiqə sonra modeminizi söndürüb yandıra bilərsiniz və yaxud olduğu kimi də istifadə edə bilərsiniz. Əgər modeminizi söndürürsünüzsə, ən azı 10 dəqiqə fasilə verin. Daha sonra yandırın ışığını mütləq. Beləliklə, sizin Wi-Fi-niz ideala yaxın sürətdə işləyəcək. Digər sürətdə işləməkdənsə, arasındakı fərqi skrinlərdə gördünüz ki, yəni ekran qaydında gördünüz ki, nə qədərdir. Çox böyük fərqi var, sürətində də çox böyük fərqi olur. Siz də bu şəkildə Wi-Fi modeminizi yeniləyin və o operatorların sıralarını gözləməkdən canınız qutarsın. Gələn videolarda görüşənə kimi sağ olun.